Çünkü mən rəsmən Azərbaycan Xalq Cəbhəsi Partiyasından şəxsən Əli Kərimlinin sədrliyi etdiyi partiyadan istifa verirəm. Mənim üçün düzdür, çox söz deyəcəklər, çox sözlər yazacaqlar, çirkin, irgənc hərəkətlər eləyəcəklər. Mənim dostlarım, vəd verən insanlar mənə heç bir dəstək olmadılar. Əli Kərimlinin oğlu Londonda, kafedə, restoranda şəkil yiyib içir, belə deyək də, əylənir, şənlənir. Amma burada şey gördüm ki, elə onun oğlu elə demokrasi bizim kimlərin pulu ilə orada yiyib içirmiş. Hətta o pullara belə gözlərini dikirlər. Həqiqətən də biz elə düz deyilmişlər, radikal ünsün müxalifətçilər. Azərbaycan Xalq Cəbhəsi Partiyasına sədrliyi edən Əli Kərimlinin partiyasının fəal üzvüyəm. Paralel olaraq, demək, Abşeron rayon şöbəsinin fəal üzvüyəm 2016-cı ildən. Demək, 2016-cı ildən mən partiya üzv oldum. Partiyanın bir çox təşkilatlarında, tədbirlərində yaxından fəal iştirak etdim. Ta tutulduğum 2019-cu il oktyabrın 18-nə qədər ki, fəal iştirak etmişdim. Hətta mən mitinglərdə də çox iştirak eləmişəm, müxtəlif rayonlar tədbirlərdə iştirak eləmişəm. Və mən həbs olunandan sonra, demək, türmədə ümidlərim var idi Əli Kərimliyə və partiya sədrlərinə ki, başda Əli Kərimli olmaqla ki, mənim ailəm əziyyət çəkməyəcək, özüm əziyyət çəkməyəcəm. Və mən gördüm ki, burada nə mən həm tək qaldım, mənə sahib çıxan olmadı, həm ailəm evdə tək qaldı, sahib çıxan olmadı, heç bir şey göndərmədilər. Heç bir şey dəstək olmadılar, istər vəkillər tərəfdən, istər hüquqi tərəfdən, istər maddi tərəfdən, istər mənəvi tərəfdən, istər psixoloji tərəfdən. Heç bir köməkliyi olunmadı. Və mən belə gördüm ki, burada hətta əlavə olaraq onu da bildirim ki, burada partiyanın, Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvlərindən həbs olunanlar var cinayət əməllərinə görə. Onların da gördüm ki, mənlə həmrəy həmfikirdilər. Sanki bunlar bayırda olarkən sən onlara lazımsan, öz oyunlarına, siyasi oyunlarına, maraqlarına, mənafiyələrinə, bilmirəm indi hər nəsə bunların, biz burada onu anladıq. Yəni, hamısı mənə həmfikir, həmrəy oldu və mənə sübut olundu ki, bu biz onların qurbanlarıyıq, oyunlarının qurbanlarıyıq və mən anladım. Yəni, bu günlə mən əvvəldən də dedim ki, siz hamı bilsin, bütün millət, Azərbaycan xalqı bilsin ki, mən nə burada fiziki zorakılıq görmüşəm, nə təzyiq görmüşəm, nə belə təhqir olunmuşam ki, hə, mən bunlara, bu şeylərə görə deyim ki, hə, məni partiyadan çıxıram, ya və yaxud da partiya belədir, mənə bıraxın. Hamı bilsin ki, mən 8 ay cəza müddətimi bu günləri, 2019-cu il 18 oktyabrda həbs olunmuşam, 2020-ci il iyunun 18-i azadlığa gördüyünüz kimi buraxılmışam. Yəni, mən heç bir çıxıb bunu eləməyə də bilərdim. Amma mən bunu ona görə eləmişəm ki, Azərbaycan gəncləri, partiyanın hal-hazırda sıralarında olan gənclər, orta nəsil nümayəndələri və bu günləri o partiyaya üzv olmağa çalışan insanlara buradan sizin vasitənizlə üzümü tutub deyirəm ki, biz faktiki gördüyünüz kimi bu təcili türmədən çıxırıq, həmən partiyanın üzvləriyik və biz onların siyasi qurbanların olmağını gördük, yaşadıq. Siyasi oyunlarının qurbanıyıq, maraqlarının qurbanlarıyıq. Bütün gənclərə, orta nəsil nümayəndələrə də məsləhətim odur ki, həm o partiyanın sıralarında olanlara, çünki orada o qədər saf uşaqlar var mənim tanıdıqlarım, onlar da bunların bu belənsinə propaganda deyirlər, bu kimi sözlərinə allanıb, onlardan da istifadə edib, onlar da o cürlə beyinlərini yiyib, saflıqlarından, təmizliklərinə istifadə edib, onları da saxlayıblar, orada saxlaya bilirlər. Düzdür, indi bir az siyasi anlayışı olan, ağlı olan, uzaq görən, düşüncəli olan, təfəkkürlü olan o anlayır, qayıdır. İndi deyək ki, biz anlamadıq, bugün anladıq, içərdə anladıq, ya çıxanda anladıq. Mənim onların məsləhətim odur ki, olsunlar, onlara qoşulmasınlar, demokratik, müstəqil Azərbaycan naminə
çalışsınlar, birleşsinler, bir yerde olsunlar. Ve hele elave olarak onu da deyim ki, benim adıma xarici dövlətlerden ve bu Azerbaycan dövləti, Azerbaycan ərazilərindən müxtəlif insanlardan, müxtəlif yerlerden benim adıma pullar gəlinmiş ki, Qorxmaz Əliyevin ailəsinə çatacaq bu pullar. Yani yardım baxımından. Ama ben o pulları mesela anladım ki, benim adıma 500 manat mesela Vəli Kanada'dan, oradan buradan, hansı ölkədən pul göndərib. Mənim ailəmə çatdırıblar 200 manat, 100 manat. Hətta o pullara belə gözlərini tikirlər. Hətta o pullara belə vermək istəmirlər. Deyək ki, mən çöl deyəm, vermə mənə. Amma mən ki, türmə deyəm, mənim oğlumun 11 yaşı var, o 50 uşaqdır. 50 uşaqdır, məktəbə gedmir. Sən mənim oğlumun bu belə ola ola, bir qız uşağı ola ola, atam olmaya olmaya mənim o pulumu da yiyirsən, o pulu da vermək istəmirsən. Mən o vaxtlar sosial şəbəkələrdə gedirdi Əli Kərimlinin oğlu Londonda, kafedə, restoranda şəkil yiyib içir, belə deyək də, əylənir, şənlənir. Hamı yazırdı ki, bəs bu kimin pulları ilə yiyir, içir, əylənir, bu kimin hesabına belə eləyir. Nəsə biz anlayırdıq ki, bu Əli Kərimliyə qarşı bir dövlətin, hökumətin provokasiyasıdır, gözdən salmaq istəyir, nüfuzdan salmaq istəyir. Sonra anlayırdım ki, yox, ola bilməz də bu qədər. Yəni, bu belə ola bilməz. Amma burada şey gördüm ki, elə onun oğlu, elə demokrasi bizim kimlərin pulu ilə orada yiyib içirmiş. Biz də Kürdəxanında, nəhəm zonlarda, türmələrdə çürüyüb gedirik. Mən bu günləri rəsmən Azərbaycan xalqına da buradan üzümü tutub deyirəm ki, mənim üçün düzdür, çox söz deyəcəklər, çox sözlər yazacaqlar, çirkin, irgənc hərəkətlər eləyəcəklər. Amma nə eləyirlər, eləsinlər. Mən çünki bunu yaşamışam. Mən bunu mənə şahid olub. Kimisə fikri mənə önəmli deyil. Mən demirəm, mən çıxıram Azərbaycan Xalq Cəbhəsi Partiyasından, keçirəm yenə Azərbaycan Partiyası. Xeyr. Mən çıxıram Azərbaycan Xalq Cəbhəsi Partiyasından, gəlirəm, otururam evimdə, qoyun, nə bilim, mal qaramı saxlayıram, nə bilim, işləyirəm, ardası gələm evimə. Nə orada, nə burada, belə deyək də. Yəni, mənim heç bir məqsədim yoxdur. Mən bu günləri bütün millətə, Azərbaycan xalqına demək istəyirəm ki, mən rəsmən Azərbaycan Xalq Cəbhəsi Partiyasından, şəxsən Əli Kərimlinin sədrliyi etdiyi partiyadan istefa verirəm. Bunu hamısı bilsin, bunu hamı eşitsin. Yəni, mənim heç bir manata, 10 manata, hansısa vəzifiyə, hansısa bir bəxşişə, hansısa bir təklifə bu sözləri demirəm. Çünki mən onu təklifə, bəxşişə desəydim, mən 3 ay bundan qabaq deyərdim, 3 ay bundan qabaq ailəmin yanında olardım. Amma mən Abşeron rayon məhkəməsinin hökmü ilə 8 ay cəza müddətinə məhkum olunmuşam. Yəni 8 ayımda bu gün nə tamam olur? 2020-ci il 18 iyun tarixində. Yəni mən cəza müddətim qutarıb istefa verirəm. Amma bundan qabaq da verə bilər. Həqiqətən də bizə elə düz deyirmişlər. Radikal ünsün müxalifətçilər. Yəni bu adı da bizə bu qoydurub. Əslində biz radikal müxalifət ünsür niyə deməlidirlər? Amma biz bunu özümüzə didirmişik. Kimə görə? Əli Kərimliyə inanıb. Onda belə çıxır ki, biz ki, türmənin qapısından içəri girənə qədərik. Sənə lazımıq. Ondan sonra biz sənə lazım deyirik.